Aleykum. Hardayam? Hökmə qovuyondayam. Gəlmişəm Sevdəni yola çox yaxın məsafədə. Yaşıl market tərəfdə bir dənə qəşəng ideal 4 otaqlı ev çəkmək. Evin kvadratı həqiqətən çox böyükdür. Və gəldik bir dənə burada yataq otağımızdır. Tam hazırda yəni burada kombi xətləri də atılıb. Qazı, suyu, işığı hamısı var. Əşyalı da satılır, əşyasız da satılır. Yəni içindəki bütün əşyalar da qala bilər. Rekonomi verini görürsünüz necədir. Yani otaqların ölçüsü de çok yaxşıdır. Pəncərələrin raşatkaları var. Yani koridor sistemli evdir. Kondisionerinə qədər var hamısı. Telefondur, Wi-Fi'dir, yani her şey. Yani burada mişkalar da var. Yani satılsa biri veriləcək üstündə. Yani uşaqlar baxsın, ataları məcbur eləsin ki, hökmən bu evi alaq. Belki lensine bir tane sattı. Bakırsız almırsız. Bir tane burada zalımız var. Yo zaldır burası. Hamam salonu dedi. Bir zal boydadır. Bu ne boyda? Hamam salonu toylamıyor olur. Burada geldi bir tane geçen zalımız var. Hakikaten evin aboylarıdır, dekorasyasıdır. Burada bir tane saatimiz var. Yani hakikaten geçen yığdırıb, zövqli, işlenli bir ev. Qiyməti də münasibdir. Yerinə görə həyəti də var. Maşın girir. Artıq yer üzdə qalır. Üstü paketli evdir. Bir dənə burada yataq otağımız var. İşığı işləmir. Lampıçka almalısınız bir dənə. Yəni pəncərələrin qabağı da boşdur. Evin içərisində gün işığı düşür vaxtı-vaxtında. Nə deyim başqa? Qiymətini deyim də. Hər şey dedim bir dənə qiymətindən başqa. Qiyməti deyib sonra gedib şey çəkəcəm. Çölü çəkəcəm. Qiyməti 40 min versin. Ofisi qiyməti 60 minə. Nəqd versin. Nağd qiyməti 53 minə. Kreditdən olanda əşyalı 60 minə ya. 56 minə bütün əşyalar qalır. 53 minə əşyasızdır. 53 minə. Valla qiymətinə görə dəyər evdir. Belə pis ev deyil. Gəlib baxsız yeri də yaxşı yerdədir. Dedi, ayaq uz palçığa batmır. Asfalta da yaxındır. Yani özü görsünüz də yani. 53 minə nağd qiymətidir. 56 minə əşyalar içindədir. Kreditdən 40 min ilk ödənişdən 60 minə əşyalar içindədir. Çöldən görünüşü də belədir. Üstü paketli evdir. Yəni dediyim kimi raşatkalar da yerindədir. Həyəti də genişdir. Rahatlıqdan var. İndi bax o bula cama sudan qıtlıq çəkir. Bunlar suyu həyətə buraxıblar necə lazımdırsa. Bak daşıb geyləməyiblər. Yəni burada yeraltı su basenası da var. Yəni onun suyudur da burada. Sonra demin sudur bura. Nə bilim. Bir dənə burada dəmir manqalnisi var. Yəni həyəti normaldır. Genişdir. Yola da yaxındır. Qiymətinə görə dəyər evdir. Həyətində ağacları da var. Yəni yeri normal yerdədir. Sağ olun.